Hər kəsə salam. Deməli uşaqlar, sizə çox maraqlı bir şey demək istəyirəm. Əsnad deməli pul yığmışdı. Ona dedim ki, gəlmişik Bakıya, nə istəyirsən özün üçün almaq, aparım səni, gedək al. Çünki neçə vaxt onu xərcləmək üçün səbirsizlənir. Mənə deyir ki, apar məni o getdiyimiz uşaq mağazasına, yəni Masazırda yerləşən Mamulikə. Mən qardaşım üçün özüm geyim seçib alacağam. Həqiqətən Əsnatın ürəyi tamam başqa cürdür da, Allahın da olsun dostlar. Həmişə arzulayırdı, qardaşım olsun, qardaşım olsun. Olandan sonra aradan çıxmadı, yiyə çıxır qardaşım. Amma seçimi özü eləyəcək. Tamamilə öz zövqünə buraxıram. Ürəyin nə istəyir, öz zövqüncə seçsəydi üçün. Haydi, getdik. Evet arkadaşlar, Əsnat seçim axtarışdadır, seçim eləməyə çalışır. Bu tərəfdə də yeni gələn dərslərimiz var. Baxmaq istəyirsən ora? Gəl. Siz keçib baxın. Əsnat, bax burada da təzə dəstlər var. Həm oğul bizə qız dəstləri mavi, mavini düşürtsünlər. Bir də mavini düşürdə bilərsən zəhmət olmasa. Bu boz da qəşəngdir, bej də qəşəngdir. Ay Allah. Hələ qız uşaqları üçün olanlara bu şirin. Çox sağ olun. Biri bu. Axırda seçim eləyərsən, yığaq kassaya. Hə, bir dənə də nəyisə bəyənib. Ay Allah, ayıcıqlı, nə gözəldir. Bu dəstdir deyəsən, içində hər şey var. Ay, yaxalığına kimi var. Apar qoy kassaya. Başqa nəsə seçmək istəyirsən? O zoraqlardan götür. Bir də bu. Tamam. İndi bunlardan hansını istəyirsən? Üçünü də. Bir dənə də bunu alaq. Elə bil sən öz pulunu keçdin axı. Əskə bir dənə də bu. Tamam, yaxşı. Bu üçünü alırıq. Gəl sən öpüm. Fədakar qızım mənim. Oh. Şo, haydi bakalım. Paketləyə bilərik zəhmət olmasa. Götür bakalım. Xeyirli olsun. Çox sağ ol. Mən də sənə çox sağ ol deyim.